Lənkəranda tırlarla toy kərbanı təşkil edən sürücülər saxlanılıb. Belə ki, rayonun Narbağı kəndində keçirilən toy məclislərindən birində bəyin atası və tanışları tırlarla toy kərbanı təşkil edərək Lənkəran-Lerik yolunda digər nəqliyyat vasitələri üçün təhlükəli manevrlər edib yolda hərəkəti çətinləşdiriblər. Həmin nəqliyyat vasitələri yol polisi tərəfindən saxlanılaraq cərimə meydançasına aparılıb. Sürücülər isə polis şöbəsinə dəvət edilib və hər biri barəsində qanunvericiliyə uyğun inzibati tənbih tədbiri görülüb.